Salam dəyərli müştərilər, hər vaxtınız xeyirli olsun. Masanın üzərində gördükləriniz orijinal testerlərdir. Bizdə orijinal testerlər bir və ya da iki ədəd olur. Yenə də qeyd edirik. Orijinal tester nədir? Orijinal tester orijinal bağlamanın içərisində olan şüşədir. Yəni heç bir fərqi olmamalıdır. İstər qalıcılıq, istər şüşəsi, heç bir fərqi olmamalıdır. Eyni şüşə olmalıdır. Gördüyünüz hal-hazırda Dior Sauvage-ın parfüm versiyasıdır. Orijinal testerdir. Yenə də qeyd edirəm, orijinal bağlamanın içərisində olan şüşədir. Sauvage-ın testerlərindən istifadə edə bilir, belə qablaşmada olur. Bu da Dior Sauvage-ın eliksiridir. 60 milli orijinal testerdir. Şeydir, tester orijinaldan çox qalır. Yəni bunlar hamısı boş-boş şeylərdir. Yəni eyni şüşədir. Eyni şüşədir. Heç bir fərqi yoxdur. Siz bək koduna qədər eynidir. 4J02 4 4J02. Yenə də qeyd edirəm, orijinal tester, orijinal bağlamanın içərisində olan şüşədir və heç bir fərqi yoxdur. 50 manat, 60 manata da özü də orijinal tester olmur.